Hörmətli izləyicilər, bugün bizim media olaraq yola çıxmışıq. Yolumuz Şuşayadır və indi hal-hazırda Hadrut şəhəri ərazisindəyik. Gördüyünüz kimi yol boyu bizi Azərbaycan ordusu tərəfindən məhv olunmuş erməni silahlı qüvvələrinə məxsus tanklar, digər zirəhli maşınlar yollarda qalıbdır. Hər kəsi Azərbaycanın baş tacı olan Şuşa şəhərindən salamlayırıq. Bizim media olaraq Şuşa şəhərinə gəlmişik və çalışacağıq ki, səfərimiz müddətində Şuşa şəhərinin qədimi yerlərini, tarixi abidələrinin işğaldan azad olunandan sonra hansı vəziyyətdə olması ilə bağlı sizləri məlumatlandıraq. Hal-hazırda yuxarı Gövhər Ağa məscidinin qarşısındayıq. İndi məscidin içərisinə daxil olacağıq və çalışacağıq ki, orada olan vəziyyətlə sizləri tanış edək. ...1790-cı illərdə əsası qoyulan bu kilsə Şuşada yaşayan xristiyan əhali üçün nəzərdə tutulubdur. Kilsəyə diqqət yetirsə, kilsənin deməli başında olan xaçları ermənilər sonradan erməniləşdirsə də, erməni xaçı qorsa da, amma kilsənin orta hissələrində qalan xaç bilinir ki, xaçdan bilinir ki, bu erməni kilsəsi olmayıbdır. Bunun tarixçiləri daha dəqiq qiymətini veriblər Azərbaycan tarixçiləri. Bizdən aşağıda gördüyünüz ərazisə məşhur dörd yoldur. Şuşaların, ümumiyyətlə o zaman Şuşaya gələn insanların hamısı dörd yol ərazisini yəqin ki, yaxşı xatırlayırlar. O zaman insanlar bir-birinə istinad kimi dörd yolun sağındayam, solundayam, dörd yol tərəfdəyəm deyə bir-birinə öz yerlərini bildirirdilər.